Bir vaxtlar həyət bacada sürdüyümüz velosipedlər sonradan yollarda ictimai nəqliyyat vasitələri ilə birgə hərəkət etməyə başladı. Düzdür, onların sürət həddi o qədər yüksək olmasa da bir çox ictimai nəqliyyat vasitələri və avtomobillərin yollarına çıxır, təhlükəli manevrlər edirlər. Təbii ki, bu hər iki tərəf üçün təhlükəlidir. Faktlar da bunu təsdiq edir. Çünki son 6 ayda 10 nəfər velosipedçi yol qəzalarının qurbanına çevrilib. Sağa sola baxmırlar. Biz çalışırıq onları vurmayaq yollarda. Sağ zolağı seçmirlər də, həmişə yolun ortası ilə sürürlər. Uşaqlar da bilmirlər bəzən də. Görmüsən, çıxır qabağa, sağdan, soldan baxmırsan. Avropa ölkələrində gündəlik minik vasitəsinə çevrilən velosipedlər üçün Azərbaycanda bir əlin barmaq sayını keçməyəcək qədər velosiped solağı var. Odur ki, velosipedçilər baş verən qəzaların səbəbini məhz velosiped solağının kifayət qədər olmaması ilə əlaqələndirir. Müsahibim 12 ildir velosipedi gündəlik nəqliyyat vasitəsi kimi istifadə etdiyini, işə, hətta bir neçə rayona velosipedlə getdiyini söyləyir. Deyir ki, velosiped solağının olmadığı yollarda velosiped istifadəçilərinin öhdəliyi daha çoxdur. Piyadallar yolu necə keçirlərsə, piyada şəraitində velosipedçilər də o vəziyyətdə keçməlidir. Yəni, bu əslində belə olmalıdır. Bizdə çox velosipedçilər çox təəssüf ki, sürə-sürə keçirlər. Bu zaman sağdakı maşın əgər yol verirsə, o görür, soldakı maşın görmür. Velosipedçi də sürətlə keçəndə istər-istəməz qəza baş verir, velosipedçini maşın vurur. Gördüyünüz bu işıqlar ön və arxa işıqlar. Əsas rol oynayır. Əgər axşam vaxtı velosipedçilər yola çıxırsa, bunları mütləq taxmaq lazımdır və istifadə eləmək lazımdır. Çünki arxadan gələn maşın velosipedçini görsün və vaxtında sürəti azalda bilir və saxlaya bilsin. Kanalizasiya lüfləri var ki, çox vaxt olmur. Bu yüzdən də məsələn çox yollar işıqsız olur. Velosipedçilər gəlirlər, görmürlər. Axşam vaxtı bu vəziyyətdə. Qaydaları pozan velosipedçilərə əsasən kuryer xidmətləri daxildir. Ancaq sözü gedən nəqliyyat vasitəsinin nömrəsi və onu idarə edən şəxsin sürücülük hüququ olmadığı üçün onlara inzibati tənbeh tədbirləri görmək mümkün deyil. Bu cür mini vasitələri üçün qanunla nəzərdə tutulmuş müvafiq qaydalar hələ ki mövcud deyil. Əsasən qayda pozuntuları nəqliyyat vasitələrinin arası ilə ziqzaqvari hərəkətlər, svetoforun işıqların tərəflərini gözləməmə, yol ayrıcılarına düzgün daxil olmama, qarşıdan gələn nəqliyyat vasitəsinin önünə çıxmaqla hərəkət edən velosiped və moped istifadəçilərini biz görürük və bildirmək istəyirik ki, bu cür qayda pozan şəxslərə də yol hərəkəti haqqında qanunda nəzərdə tutulduğu kimi eyni zamanda İnzibati Xətalar Məcəlləsində də 338-ci maddəsinə uyğun olaraq 20 manatdan 100 manat məbləğinə qədər cərimə nəzərdə tutulur. Nəzərdə tutulub, ancaq tətbiqi real görünmür. Odur ki, tez, daha tez, lap tez çatdırılma uğrunda rəqabət aparan şirkətlərin kuryer xidmətləri isə yollarda istədikləri kimi hərəkət edib qəza şəraiti yaradırlar. Leyla Rəhimli, İlham Hikmətoğlu, Emin Rızaev, ARB Xəbər.